Hörmətli tamaşaçılar, bizim yeni il buraxılışımız devam edir. İndi isə mən istəyərdim bu yeni il buraxılışımızda Mailiniz Varın kollektivini sizə təqdim edim. Hər birinizi ola bilsin ki, ayrı-ayrılıqda tanıyırsınız, amma ilk olaraq biz kollektiv olaraq çıxmışıq sizin qarşınıza. Mən istəyərdim onları sizə təqdim edəm. Deməli, bizim verilişimizin, mən deyərdim, atası və montaj rejissorumuz Mir Hüseyindir. Gəlin onu salamlayaq. Sən də yeni münasibət eləzdim, təbrik edirəm. İşlərində sənə uğurlar arzu edirəm. Allah səni bizə çox görməsin. Çox sağ ol ki, sən varsan. Və mənim əzlərim bizim səsli misaj rubrikamızın baş qəhrəmanı. Bizim çox gözəl və çox sevdiyimiz bir insan Rahildir, bizim müxbirimiz. Və mən deyərdim ki, bizim köməkçimiz aparıcı qismində bizə kömək edir. Çox sağ ol əzlim. Sənin rubrikanı nəyin ki, mən bütün dünya Azərbaycanlılar inan ki, bəyənir. Çünki bizə gələn məktublardan bunu mən oxuyub deyirəm sənə. Çox sağ ol ki, sən də varsan və bizim kollektivimizə yeni olaraq qoşulmuşsan. İşlərində sənə də müvəffəqiyyətlər arzu edirəm və ayrı-ayrılıqda gəlin indi bizim gözəl insanlardan təbriklərimizi alaq. Buyur mənim əzizim, təbrik et. Çox sağ ol Lələ, təqdim elədiyivə görə. Mən də bütün Mailiniz Var tamaşaçılarını, izləyicilərini və sevənlərini hamısını təbrik edirəm. Sənə də yeni ilini təbrik edirəm, ailəmin yeni ilini təbrik edirəm. Heçə belə bayramlara çıxasın. Bütün məni tanıyanlara, yaxınlara, hər kəsə salam göndərirəm. Xüsusilə 158 sali məktəbə xüsusi salamım var. İnsanət Universitetində, Sənət Şanslıq Fakültəsində xüsusi salamım var. Bütün yaxınlara, hər kəsə və bir ekskluziv salam da Kapriz Nailəciyədir Nuraya. Özü bilir, onu çox istəyirəm, özü də laf çox. Minnətdaram. Təşəkkür edirik, Kapriz Nailəcini mən də tanıyıram və onu mən də təbrik edirəm yeni il münasibəti ilə və sizə uğurlar arzu edirəm mənim əzizlərim. Bizə hər zaman sevgi etirafları da yazırlar. Biz hər zaman deyirik ki, Mailiniz Varın elektron ünvanına salamlarınızı, təbriklərinizi, sevgi etiraflarınızı yazın, göndərin. Bütün sevənlərə biz nə arzu edə bilərik? Hər zaman sevin, sevilin, sevginin qədrini bilin. Nəinki bəylə xanım, yəni ümumiyyətlə ölkəmizi sevməliyik, vətənimizi sevməliyik, xalqımızı sevməliyik, valideynlərimizi sevməliyik, torpağımızı sevməliyik, bundan gözəl heç nə həyatda ola bilməz. Bir daha hər birinizə yeni münasibəti ilə təbrik edirəm ürəkdən. Çox istədiyim, mənim ən yaxın deyərdim dostlarımdan biri olan Səidə Sultanı səhnəyə dəvət edir. Nəhayət Səidə Sultan Mailiniz Varın qonağıdır. Mən buna çox şadam. Şükür Allaha. Buyur, xalqımızı təbrik edin. Nə deyim, mən də təbrik edirəm bütün Azərbaycan xalqını. Hamıya xoşbəxtçilik arzu edirəm. Hamıya can deyib can eşitməyi arzu edirəm. Bir-birimizi çox istəyək, qədrimizi bilək. Öpürəm amamızı. Xoşbaxt olun. Mənim əzizlərim, biz indi Səidə Sultanla sizdən aldığımız bu həftə yeni il münasibəti ilə təbrikləri oxuyacaq təbii ki. Və sonra Səidə Sultan öz möhtəşəm ifası ilə sizləri təbrik edəcək. Gözünüz bizdə olsun, Mailiniz Var efirdədir. Mailiniz Var. Burada yazılır Kənan Rızalı. Salamlar, bayramınız mübarək. Masallıya salamlar. Bizdən də çoxlu salam. Hamını öpürük. Hər kəsə yeni il 2011-ci ildə can sağlığı, uğurlu, gülərüz, düşərli il olduğunu arzulayıram. Amin. Səidə Sultanın ifasında bir mahnı verin və nə olar? Baş üstə. Səidə Sultanın ifasını istəmişsiniz. Bax, amma bu gün Səidə Sultan özü buradadır. Mən sizə canlı olaraq gözəl bir mahnımı hədiyə eləyəcəm. Sonra Nona, Kəmalə, Sevuçqaya, Deli və bütün ailə üzvlərinə salamlar. Mən də Validə xanımı, Nona xanımı, bütün ailə üzvlərinizi təbrik edirəm, mənim əzizlərim. Və indi isə Səidə Sultanın möhtəşəm bir ifa gəlir. Gözünüz sizdə olsun. Buyur. Dance with me.
sağ olun. Bir daha təbrik edirəm. Süper İfa. Çok sağ olun. En sevdiğim mahnılardan biridir. Sen de sen okullara söyleyeceğim. Çok sağ olun. Ben de size arzu ediyorum. Ki bu yeni yıl 2011. yılda sen bizim verişimiz daima dolabı olacaksın. İnşallah, inşallah. Ben seni seven insanları i̇nşallah. Her zaman öz güzel İfa'nla tabii ki sevindireceksin. Sağ olun. Çok sağ olun. Sağ olun. Teşekkür ederim Ernaz'cığım. Böyleyle bizim muhteşem bir ilişkimiz devam eder. İnanırım ki siz yorulmuşsunuz, bizimle bir gereksedirsiniz. Çünkü bizim yeni yıl bırakılışımız çok maraklı geçirir.